Salam. Bugün istənilən şəxs evində otura-otura qeydiyyatdan keçərək media portalı yarada bilər. Belə hallar ənənəvi medianı gözdən salır və peşəkar jurnalistlərin əməyinə də kölgə salır. Reket jurnalistlər, onlarla mübarizə yolları daha da sərt olmalıdır. Müsahibi Mətbuat Şurasının sədri Əflatun Amaşovdur. Xoş gəlmişsiniz. Xoş gəldim. Əslində, bu mövzunu müzakirə etməkdə əsas məqsədimiz bugün nədir? Artıq şəhid ailələri bu reket jurnalistlərdən şikayət etməyə başlayıblar. Belə ki, bir şəhid anası artıq sizin də məlumatınız var. Şəhid balasının kartından pul çıxararaq həmin reket jurnalistə ödəyib. Çünki jurnalist həmin ananı buna məcbur edib. Ümumiyyətlə, məlumatlısınızsa bu haqda nə tədbirlər görülür? İlk belə başlayaq. Təşəkkür edirəm mən. Doğrudan da çox ciddi bir problem qaldırmışsınız. Jurnalist qədər reketçilik. O ifadəni biz gündəmə gətirəndə hələ 10 il bundan əvvəl, bəlkə də biraz da əvvəl, müəyyən insanlar razılaşmırlar bizimlə. Ancaq doğrudan da jurnalistikada bu sayaq hallar baş verir. Siz burada vurguladığınız məsələ, daha doğrusu Inform Xəbər TV ilə bağlıdır. Bir neçə gündür ki, bu gündəmdədir. Ayrı-ayrı xəbər portalları artıq məlumatlar yayıblar. Təqribən bir yox, üç nəfər şəhid ailəsindən söhbət gedir və onların çəkilişi ilə bağlı dediklərinə görə. Və hələlik məndə səhih məlumat yoxdur və dediklərinə görə onlar şəhid ailələrlə bağlı çəkiliş apararkən bu və ya digər formada siz dediniz həmən o məbləği tələb ediblər, bu dəqiq deyil. Hələlik ki, dəqiq informasiya mətbuat şurasında yoxdur və onların özləri də Inform Xəbər TV rəhbərliyi, əməkdaşı Həmin xanım öz televiziyalarında bəyan edirlər ki, bunlar böhtandırlar, bu sayıq hadisə baş verməyib. Əlbəttə, bu sayıq hadisələr birbaşa hüquq mühafizə orqanlarının işi ola bilər. Çünki haradasa pul verilib, pul alınıb. Mətbuat Şurası yalnız məsələləri media müsahibəsində araşdıra bilər, öz qiymətini verə bilər. Əlbəttə, bu bizim diqqətimizdədir. Bu hadisə baş verər-verməz. Biz yerli icra hakimiyyətinin nümayəndələri ilə, daha doğrusu icra başçıları ilə əlaqələr saxlayırıq. Onlarla maraqlanırıq ki, kimlər gəlir rayonlara. Çünki rayonlarda çəkiliş olarkən mütləq onlar yerli icra orqanlarında qeydiyyatdan keçirlər. Və onlar müəyyənləşdirirlər ki, şəhidlər kimlərdir, onların ailələrini, telefonlarını əldə edirlər. Hələ bizdə də tam məlumat yoxdur. Biz baxacaq, görək, bu sayıq hallar baş verirmi? Əlbəttə, əgər bu dəqiqdirsə, baş veribdirsə, utanç gətirici bir faktdır. Əlbəttə, bir insan ki, gedib vətən üçün şəhid olur, bir ana gözə uladını vətəni qorumağa göndərir, şəhid anasıdır. Belə bir məqamda belə ilgənçilərə yol vermək ümumiyyətlə bağışlanan deyil. Mütləq hüquq mühafizə orqanları məsələləri diqqətə saxlayıb, günahkar tərəf cəzasını almalıdır. Yer gəlmişkən, Fatma, bax, bu cür, yəni, reket saytlar və jurnalistlərlə mübarizə necə aparılır? Yəni, hüquq mühafizə orqanları dediniz. Ümumiyyətlə, şuranın hüquq mühafizə orqanları ilə əməkdaşlığı filan. Bax, istərdim bu məsələlərdən danışaq. Sizə bir mətbuat şurası yaranandan bu vaxta qədər təqribən şuraya ayrı-ayrı vətəndaşlardan, qurumlardan 17 minə yaxın şikayət daxil olub. 17 min böyük rəqəmdir. Və o şikayətlərin kifayət qədər hissəsi reketçi ilə bağlı olub ki, ayrı-ayrı insanlar əvvəldən qəzet yaradırdılar, qeydiyyatdan keçirirdilər. İndi isə ayrı-ayrı insanlar xəbər portalları yaradır. Bir gündə yaratmaq olar, siz burada vurguladınız. Bəli. Və bu onların məqsədləri cəmiyyəti məlumatlandırmaq deyil. Çünki burada müəyyən proseslər davam edir. Kimlər bu oyunda iştirak edir? Bunları kimlər maliyyəşdirir? Bunları maliyyəşdirən tərəf nələri tələb edir? Hansısa bir iş adamı ola bilər, maliyyəşdirə bilər? Hətta vaxtı ilə məmurlar da maliyyəşdirirdi. Təbii ki, maraqlar vardır. Maraqlar var. Öz marağına uyğun olmayan maraqları susturmaq üçün. Məsələn, hər hansı bir iqtisadi bir qrup var. O qrupun maraqlarını susturmaq üçün. Bu sayaq vasitələrdən istifadə edirlər. Hətta elə adam var idi ki, təqribən ailəliklə 30-a yaxın qəzeti var idi. 30-a yaxın xəbər portalı var idi. Qızın var idi bir neçəsi, öz həyat yoldaşının, qudasının, kimlərin.
Mənim yaxşı yadımda var, 2007-ci ildə məsələ gündəmə gələrkən Azərbaycan jurnalistlərin qurultayıydı. Və qurultayda biz bu məsələni təhlil etdik və riskçilərə qarşı mübarizə komissiyası yarandı Mətbuat Şurasında. Artıq Mətbuat Şurası bir mənalı qaydada bu məsələyə girişdi. Biz araşdırdıq, təhlillər apardıq ki, nələr baş verir. Hətta mən burada o qurumların adlarını çəkmirəm. Çox ciddi qurumlar bu məsələdə maraqlı idilər. Ayrı-ayrı insanlar bu məsələdə maraqlı idilər. Hətta elə bir məqam gəldi ki, onlar Mətbuat Şurasını məhkəməyə verdilər. Məhkəmədə biz uduzmaq təhlükəsi qarşısında qalmışdıq. Hətta. Amma bu Reket jurnalistikanın arxasında duran güclər o qədər qüvvətli idi. Və biz mübarizə apardıq. Son zamanlar səngimişdi. Hətta Mətbuat Şurasının qara siyahısı tərtib etmişdik. Yeri gəlmişkən, bir vaxtlar siz bu qara siyahı ilə bağlı çox mübarizə aparırdınız və bunun effektiv nəticələrini görürdük biz. Çox idi. Mən elə bunu yəni, sualı verəcəkdim sizə ki, yəni o qara siyahı qalırmı? Yəni? Biz komissiya qalır. Aha. Biz araşdırırıq. İndi də şikayətlər gəlir, biz baxırıq. Ancaq biz o qara siyahını ləğv etdik. Çünki son zamanlar Mətbuat Şurasının üstə də müəyyən düşdülər, hücumlar oldu. Həmin media qurumları, hansılar ki biz qara siyahıya salmışdıq, biz indi cəmiyyətdən, həmkarlarımızdan, müvafiq təşkilatlardan bir müdafiəmizi görmədik. Biz baxdıq ki, biz bu sayaq jurnalistləri qara siyahıya salırıq, saytları, artıq onlar qara siyahıda öz adlarını görürlər, bizə qarşı hücuma keçirlər, bizim də bir müdafiə baxımından müəyyən problemlər və biz belə qərara gəldik ki, bu vaxta qədər nə olub-olub. Hələlik biz qara siyahını dayandırıb ləğv edirik, ancaq komissiya qalır. Bundan sonra hansı kütləvi informasiya bahsələr, əgər biz onlara kütləvi informasiya bahsələr desək, hansı saytlar reçetlə məşğul olacaqsa, biz onları yenidən qara siyahıya salacaq. Və yeri gəlmişkən, Fatma, sosial mediada təmsil olunan saytlar. Burada sizin dediyiniz kimi də maraqlara görə məqalələr yazan, qərəzli, şər, böhtan, müxtəlif xarakterli yəni yazılar yayan. Bunlarla bəs mübarizənin necə olacaq? Çünki burada yalnız Mətbuat Şurası müstəvisində mübarizə aparmaq o qədər də effekt vermir desəm düzgün alınmaz. Komanda şəklində olmalıdırsa, bax kimlər olmalıdır bu komandada, bilirsiniz, nə qurumlar olmalıdır? Əgər ki kimsə gedib, kimisə qorxudubsa, qorxudursa, ondan pul tələb edirsə, pul alırsa, bu pul da 100 manat, 200 manat olmur, pul olur 10 minlərlə, belə bir 10 min, 15 min, 20 min nə qədərsə alırsa və bu artıq cinayət tərkibli məsələdir. Artıq o insan cinayət törədir, o insan hüquq mühafizə orqanları qarşısında cavabdeh olmalıdır, məhkəmə qarşısında cavabdeh olmalıdır. Çox təəssüf ki, bu vaxta qədər bu sahədə də müəyyən boşluqlar olub. Hətta elə dövlət qurumları olub ki, adicə bir, ona biz saat də demək olmaz, adicə bir, hətta ünvanı olmayan bir xəbər portalarından, onun rəhbərindən qorxub, məhkəmə verməyib, Mətbuat Şurasında bəzən cənglər olur ki, belə bir hadisə baş verib. Deyir, bizə yazın, yazılı göndərin, biz ona baxaq. Deyir, yazılı göndərsək, biz o qurumla münasibətimiz pozular, bəlkə siz bizə kömək edəsiniz. Bax, bu sayı hallar da olur, olubdur daha doğrusu. Və son zamanlar çox azalmışdı. Yəni, Mətbuat Şurasının apardığı mübarizə nəticəsində, eyni zamanda cəmiyyətin artıq media münasibəti də dəyişib. Sizə bir söz də deyim, mən bu yalnız bir tərəfdən ibarət deyil ki, məsələn, jurnalist kimdənsə qorxudur, rüşvət aldı, nə elədi. Qarşı tərəfdə təmiz olmalıdır. Əslində 44 günlük vətən müharibəmizdə bir birlik yaranmışdı. Belə heç bir təzyiq olmadanı, yəni öz-özünə bir birlik yaranmışdı. Yəni doğrudan da bu hallarla elə bil rastlaşmırdıq. Yəni hər kəs bir olmuşdu, hər kəs zəfərimiz üçün çalışırdı, mediada, yəni yəqin ki, elə bir 44 günlük vətən müharibəsi bitdi, zəfərimizi qazandıq, amma bir ay hardasa keçdi və yenə də eyni hallar. Heç nə dəyişməyib. Çox çıxmaq, çünki o vaxta qədər də kifayət qədər azalmışdı. Həmin medianın arxasında duran insanlar geri çəkilmişdi. Həmin sayaq media vasitələrinə mali ilə təmin
yetmirdiler. Ve gittikçe azalma kestisiz görürsünüz şehad ailelerine bağlı bu sayı hadiseler baş verir. Bunlar yine var. Yani ki bu ümumiyyətlə reşitçilik cəmiyyətin özünün saflığıyla bağlıdır. Eğer hansı memurusu hara koyursansa, eğer o memur düzgün işləyirsə yerinde, sabah istər istəmir, kim gəlir gəlsin, eğer o düzgündürsə, həmin o özünü jurnalist alandıran insana bir qəpik də pul verməz. Hətta onun həyatından qovar, qoymaz içəri girməyə, məhkəməyə verər. Çox təəssüf ki, tərəflər eyni müqabildə olur. Hətta bizdə bir material var idi, gəlmişdi. Vergilər Naziri gecirdi araşdırma aparırdı hansısa müəssisədə. Müəyyən problemlər aşkarlayırdı. Və məhz bununla bağlı müvafiq qurumlar, daha doğrusu media qurumları məlumatlanırdı. Bir neçə gündən sonra hansısa bir sayt həmin yoxlama ilə bağlı xəbər yazırdı. Və xəbəri göndərirdi həmin quruma ya da qurumun yaxınlığında olan köşklərə. Həmin qurumu rəhbər edilə bilir ki, bütün bu xəbərdən ölkənin xəbəri, ölkə məlumatlıdır. Hmm. Bu sayaq hücumlar olurdu və onlar da yəqin ki, müəyyən orta məxrəcə gəlirdilər. Əfəndim, Mətbuat Şurasının işi əslində yalnız administrativ müdaxilədən ibarət olmamalıdır. Yəni, müxtəlif bir tədris, trening proqramları keçirməlidir. Bununla bağlı nəsə var? Yox, Mətbuat Şurası bu vaxta qədər o qədər treninglər keçirib ki, ancaq bu məsələ reşitçi məsələsi peşəkarlarla bağlı deyil. Reşitçilər əsasən onların çox az hissəsi vaxtı ilə peşəkar jurnalist olub. Ancaq həmin indiki məqamda onlar jurnalist deyirlər. Tamamilə başqa yerlərdən gəlmiş insanlardır. Və öz işlərində kifayət qədər yaxşı bilirlər. Və necə pul almaq, necə qorxutmaq və bu xəbərləri necə yaymaq. Adətən onlar bir zamanlar birləşmişdilər və bir xəbər yayılırdı hansısa bir portalda və 5 dəqiqədən sonra o xəbər başqa bir yerdə yayılırdı. Birinci yayılan portalda silinirdi. Belə-belə iz aldırırdılar və istinad var idi. Və az bir vaxtda, məsələn, 40-50 saytda yayılırdı. Əslində biz necə etməliyik ki, misal üçün, mətbuat və media, mətbuat şurasına həm də təlim mərkəzi kimi baxsın. Yəni, özündə bir məsuliyyət daşısında, mən bu təlimlərdən keçməliyəm, mən bu treninglarda iştirak etməliyəm. Yəni, bunun bir məsuliyyəti olmalıdır. Necə eləməliyik bunu? Bax, dediyiniz bir ara var idi, nəzarət, qara siyahı, tənzimləmə. Alınır da demək ki, bu. Söhbət nədən gedir? Söhbət indi mediada ciddi islahatlar aparılır. Çünki bu vaxta qədər hər insan, elənin özündə, bir gün içərisində özünün saytını yarada bilir. Çox asan var. Bəli, çox qeydiyyatdan keç və artıq istənilən adı da qoy və istənilən sayt artıq hazırdır. İstənilən insan haqqında məlumat verir və çox dağınıqlıq var idi və bilinmirdi ki, bu xəbər portalı nəyə xidmət edir, bunun rəhbəri kimdir. İndi siz burada vurguladınız bayaq şəhərlərlə bağlı. Mən baxıram ki, həmən inform xəbər TV-nin məlumatlar yoxdur ki, bunun telefonu var, bura necə zəng etmək olar. Amma bir mənalı qaydada istənilən redaksiyanın reşitçiləri olmalıdır ki, telefon nömrələri, redaksiya, harada yerləşir, ünvan və o sayaq mətbuat vasitələrində ilə məlumatlar olmur. Amma onlarla mütləq və mütləq hüquq mühafizə orqanları məşğul olmalıdır da. Düzdürmü? Yəni, hüquq mühafizə orqanlarına onları kim şikayət eləməli? Misal üçün, şəhid anası şikayət eləyir sayta, TV-yə. Amma hüquq mühafizə orqanlarına da gedib şikayət etməlidir. Ümumiyyətlə, hüquq mühafizə orqanlarının vəzifəsi ondan ibarətdir ki, olmalıdır ki, kütləvi informasiya vasitələrində gedən hər bir negativ hal qeydə alınmalıdır, yoxlanmalıdır. Və hazırda Azərbaycan Mətbuat Şurası biz monitorlar aparırıq, mediada çıxan sayaq hallarla bağlı. Və onları araşdırırıq, iclaslar keçiririk, tərəfləri qəbul edirik. İndi müxalifə yeni olduğuna görə yeni baş verir. Əslində şikayətlər çoxalacaq. Mən düşünürəm ki, digər şəhid analarına da müxtəlif növ şikayətlər gələcək. İstər televiziyalarla bağlı, istər portallarla bağlı. İstər, çünki televiziyalar deyəndə iki nəfər birləşib bir televiziya yaradıb. Kiməsə böhtən atmaq, kim nəyəsə tələb etmək. Xaiş etmək. Bu sayaq hallar var. Əlbəttə, mənə bilirəm ki, bu həm mənə məsələdir. Mənə baxımından
insanlar gerek bu məsuliyyət hiss etsinler. Eyni zamanda bir məsuliyyət məsələsidir. Bəli. Eğer onlar bir dəfə, iki dəfə, hürmaz olub ağa tərəfindən... Aslında vicdan ve məsuliyyət, mən düşünürəm ki, bunlar ikisi de çok vacibdir. Vicdan daha çok her bir işte. Mənəvi tərəfindən bağlıdır. Eğer sən gedib şəhid ailəsindən pul alırsansa, o da, kadın da deyir ki, onun pensiyası nə pensiyası? 250 manatdır. Oğlunun pensiyası. Bəli. Oğluna düşen puldan 40 manat, 60 manat istəyiblər, deyirlər 40 manat verib. Bak, belə bir məqam, bu nə qədər acınacaqlıdır, siz görürsünüz. Belə bir adım atan insan. Çox utanç vericidir. Elbette. Cəmiyyətə yaraşmıyor bu sayı hadiseler. Media haqqında qanun. Gəlin biraz ondan danışaq. Yəni, keçmiş təcrübə ilə yaşadıqlarımızla indiki təcrübə arasında hansı fərqləri bizə hiss etdirəcək? Yəni, onda nə var idi, indi yoxdur. İndi nə var, onda yox idi. Yəni... Media haqqında qanunda müəyyən sistemləşmə özünü göstərəcəkdir. Çünki bu vaxta qədər istənilən insan, bayağı söylədik, özünün xəbər portalını yarada bilər. Və ancaq Azərbaycanda fəaliyyət göstərən, demək olar ki, bütün kütləvi informasiya vasitələrinin reyestr olacaq. Aha. Siz buradan bilərsiniz ki, hansı sayta girəndə, reyestrə girəndə hansı sayta nə qədər insan işləyir, rəhbəri kimdir, onun məqsədi nədir, məramı nədir. Bu vaxta qədər Azərbaycanda bu yox idi. Çünkü Azərbaycanda bu vaxta qədər, kifayət qədər tələblərə cavab verə bilən qanunvericilik var idi. Bizim qanunvericilik Şərqi Avropada çox müasir görünürdü. Məsələn, Avropa ölkələrində də, Şərqi Avropa ölkələrində. Çox təəssüf ki, sonralar o qanunlara müəyyən əlavələr olundu. Qanunların ruhu köhnəldi. Azadlıq ruhu köhnəldi. Qanunlar dövrün, indiki dövrün tələblərinə cavab verə bilmədi. Bir yandan da texniki tərəqqinin inkişafı, medianın başqa bir sahəsi, onlayn jurnalistika deyilən bir sahə və onlaynla bağlı, internetlə bağlı köhnə qanunlarda yalnız bir neçə yerdə internetin adı çəkilir. Ancaq o qanunda qanunvericilik müstəhəbsində əsaslı sürətdə öz yerini tapmırdı. Ancaq indiki mən belə hesab edirəm ki, bu problemlər də aradan qalxa bilər və bundan əvvəl dövlət tərəfindən maliyyələşən kütləvi informasiya vasitələri yazılı mətbuat vasitələri idi. Artıq ictimai fikir daha çox onlayn vasitəsilə formalaşdığından son zamanlar qəbul olunmuş razılığa əsasən onlayn mediada maliyyələşir. Bu sayaq problemlər artıq yavaş-yavaş öz səhəlini tapır. Düşünürəm ki, yaxın zamanlarda görülən işlərin nəticəsi olaraq bu mövzuda yəni sərtləşmə olacaq. Ancaq bu halda, elə sizin də vaxtıyla tərtib etdiyiniz o qara siyahı məncə yenə də işə düşməlidir. Düşünürəm ki, bununla ancaq qarşısını almaq olar. Yəni, doğrudan da sərtləşmə olmalıdır. Yox, məsuliyyət olmalıdır. Məsuliyyət ağırdırsa... Amma məsuliyyət yoxdur. Sərtləşməyə gedməlidir, əlbəttə. Məsuliyyət yoxdur. Təşəkkür edirəm gəldiyiniz Natara, üçün. Mənsə. Çox sağ olun. Qeyd etmək istəyirəm ki, bugün yəni peşəkar jurnalistləri incidən, peşəkar jurnalistlərə təsir edən bir xəbər eşitdik. Belə ki, şəhid anasından hansısa bir reket jurnalist və yaxud da reket bir sayt sahibləri ödəniş alıblar. Yəni, bu ödənişi indi nə məqsədlə alıblar şəhid anasından biz bilmirik. Hər arada araşdırma aparılır. Yəqin ki, bununla bağlı çox ciddi bir tədbir görüləcək. Və ümumiyyətlə, reket jurnalistlər, reket saytlarla bağlı mübarizə üsullarını axtarıb tapmağa çalışdıq. Qeyd etmək istəyirəm ki, müsahibim Mətbuat Şurasının sədri Əflatun Amaşov idi. Sağ olun, Realı izləməyə davam edin.